Bildiyimiz kimi onurğa fəqərlərdən və bunların arasında yerləşən fəqərəsi disklərdən təşkil olmuşdur. Bu disklərin fəqərə cismi səviyyəsindən kənara qabarması protruziya adlanır. Protruziya və yırtığın bir-birindən başlıca fərqi diskin ətrafındakı yerləşən fibroz sərgələrinin tamlığı pozulmuşsa, bu artıq yırtığın başlaması deməkdir. Ağırlaşmalar artıq irəlidəki zamanlarda defekasiya aksının pozulması, hərəkət pozğunluqları və artıq iflicə qədər gətirib çıxara bilər. Bunun üçün vaxtında düzgün müalicə aparılmalı. Müalicə həm dərman terapiyası, həm də fizioterapevtik yollarla aparılır. Dərman terapiyasında ödem, spazm aradan qaldırılan dərmanlardan istifadə edirik. Eyni zamanda fizioterapiya metodları da xəstəyə kompleks şəkildə tətbiq edilir.